özü təqdim edin. Göyçay rayonu, Bığır kənd sakitiyim, Müzəffərov Alkərim. Şikayətiniz nəyindən ibarətdir? Şikayətim mənim ondan ibarətdir ki, bu Göyçay Ağdaş tərəsində bu tərəs qayları bizi qoymur. İşləməyə bir, bir. İkinci bu adını da deyim, Yasin Nicat. Mənim qardaşım oğlu, generalın davernisi ilə, teks motoru, su vurtası, generalın dokumenti ilə, hər bir dokumenti düppədüz olurlar. Saxladıb, qolubud, aparıb salıblar polis idarəsinə, malım, kənd təsarrufa, bu cəmaatın malı da qazeldə, polis idarəsində, hal-hazırda, hal-hazırda, bir dəqiqə polis idarəsindədir. 64 dənə də latokum oradadır. Düşdüm bir aqsaqqal kimi, dedim xahiş edirəm. Bu cəmaatın malıdır, cəmaatın illik məhsuludur. Bunu Allah rəhmət eləsin Heydər baba. Deyib ki, mülkədarlarla işiniz yoxdur. Bütün polisə, bütün orqan işçilərinə. Bu məndən haqq istəyir. Ayın 15-i günü 20 manat oğlumu xamlayıb, 20 manat bir alıb, 50 manat bir alıb, bir karofka nar alıb. Mən xahiş edirəm canab prezidentdən, canab nazirdən. Bu haqda, bu iki vətəndaş barəsində, bu tras qayılarından mən xahiş edirəm tədbir görsün. Bu müharibə dövründə bu biz Qarabağ haqqında fikirləşməkdəcək. Bunlar fikirləşir, bunlar fikirləşir. Sağ ciblərin bu Yasin Nicat məni sabah-sabah bir aqsaqqal kimi hörmətsiz izə eləyib, xahiş eləmişəm, keçməyib. Mən malım maşında bir dəqiqə polis idarəsindədir. Mən bu qədər canab nazirdən, canab prezidentdən xahiş edirəm sizin əməlləriniz bu qayları, bu tras qayları əməl yerinə yetirmir. Bu qədər.